Salam, bugün olan xəbərlərlə tanış olun. Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin təxribatının qarşısını alarkən qeyri-bərabər döyüşdə 3 Azərbaycan hərbçisinin şəhid olması barədə məlumat yayıb. Müdafiə Naziri Zakir Həsənovun əmri ilə şəhid olmuş hərbi qulluqçular ölümündən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medal ilə təltif olunublar. Müdafiə Nazirliyi şəhidlərin ailələrinə başsağlığı verib, toqquşma nəticəsində yaralanmış əsgərlər hospitala yerləşdiriliblər. Ermənistan mətbuatının cəbhədə güya çoxsaylı itkilərimiz barədə yaydığı məlumatlar tam yalandır, dezinformasiya xarakteri daşıyır və qoşunların təmas xəttindəki vəziyyəti düzgün əks etdirmir. Düşmənin kəşfiyyat təxribat qruplarının cəbhə boyu və Azərbaycan-Ermənistan dövlət sərhədində qoşunların təmas xəttində silahlı qüvvələrimizin bölmələrinin mövqelərinə qəfil hücum etmək cəhdlərinin qarşısı uğurla alınıb. Müdafiə Nazirliyinin məlumatında belə deyilir. Bugün Daşaltı əməliyyatından 23 il ötür. Daşaltı əməliyyatı 1992-ci il 25 yanvarda axşam saat 20 radələrində başlanılıb və 26 yanvarda axşam saatlarında uğursuzluqla başa çatıb. Əməliyyat Şuşa yaxınlığında yerləşən Daşaltı kəndinin azad edilməsi məqsədi ilə həyata keçirilirdi. Əməliyyat sirrinin yayılması və bələdçilərin xəyanəti nəticəsində Nəbilər kəndi istiqamətindən Daşaltıya daxil olan Azərbaycan tağımları düşmənin puskusuna düşərək tamamilə məhv edilib. Rəsmi məlumata görə Daşaltı əməliyyatında Azərbaycan ordusu 90 nəfərdən artıq itki verib. Bundan başqa onlarla əskər itkin düşüb. Döyüşdə ermənilər də bir neçə texnika və 80 nəfərə yaxın canlı qüvvə itirib. Kinorejissor Vahid Mustafayevin çəkdiyi Qanlı Yanvar filmi bir neçə gündəki təqdim olunub. Film böyük maraqla izlənilir. Vahid Mustafayevin ekranlaşdırdığı Qanlı Yanvar filmi Şəkidə də milli qəhrəman Çingiz Mustafayevin adına klubda tamaşaçılara təqdim olunub. İzləyicilər arasında azərbaycanlılarla yanaşı xarici vətəndaşlar da olub. Qanlı Yanvar 20 yanvar hadisələrini bədii formada əks etdirən yeganə filmdir. Elə buna görə də filmə maraq nəinki ölkədə, hətta onun hüdudlarından kənarda da böyükdür. Qanlı Yanvar ekran işinin əsas məramı da 90-cı illərin acı həqiqətlərini, xalqımızın azadlıq mübarizəsini dünyaya çatdırmaqdır. Filmin təqdimatı yanvarın 19-unda Nizami Kino Mərkəzində baş tutub, ümumxalq nümayişi isə 20 yanvar tarixində paytaxta daxil olmaqla 11 bölgədə nümayiş olunub. Hava haqqında məlumatla davam edirəm. Bugün Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Cənub şərq küləyi əsəcək. Temperatur 4-7 dərəcə isti arasında olacaq. Ölkənin bəzi rayonlarında qar yağacağı gözlənilir.